Thomas dünya səyahətinə çıxmaq istəyən paravozdu. Dünyanı gəzmək mənim arzumdu. Yarış maşını AC ilə tanışlığı bu arzunu reallaşdırır. Burada birinci rally keçiriləcək. Böyük səhrada yarış. Qızmar qumun üstündə kilometrlərlə yol gedəcəyik. İndi onu 5 qitədə bir-birindən maraqlı keçişlər gözləyir. Thomas və dostları, dünya səyahəti cizgi filmi. Hər şey Londonda baş verir. Bax, künsə gördüyümüz ev Darling ailəsinə məxsusdur. Və Peter Pan də həmin evi seçmişdi. Çünki bu evin sakinləri onun mövcudluğuna inanırdılar. Ben də axırıncı dəfə sənə xəbərdarlıq edirəm. Oğlanların başını axmaq hekayələrinlə doldurma. Hayır, axmaq deməzdim. Oo, Peter. Can, Can, oyan, o buradadır. Peter Pan'ı görürəm. Nə? Oradadır? Peter Pan, Peter Pan qayıtdı. O qayıtdı, qayıtdı. Ola bilməz, onun kabus olmalıdır, uşaqlar ardımca. Bu səfər əlimdən qaça bilməyəcəksən. Onların payını verin. Ateş!